Naxçıvana səfər edən hər kəs bu yerlərin təkrarsız təbiəti və unudulmaz mənzərələrinə heyran qalır. Muxtar Respublikaya səfər zamanı gözəl dağlarla qarşılaşırıq. Naxçıvanın misilsiz mənzərələrindən biri dəniz səviyyəsindən 2500 metr yüksəklikdə Şahbuz rayonunda yerləşir. Söhbət gözəlliyi ilə görənləri heyran edən Batabat gölündən gedir. Batabat gölü sərinliyi, Batabat gölü gözəl havası ilə seçilir. Yolda gəldikcə elə gözəl mənzərələrlə qarşılaşdıq ki, dedikcə tükənməz, yalnız görmək, görmək və görmək lazımdır. Naxçıvan hər gün yeni sürprizlərlə qarşımıza çıxıyor. Tam bir turizm destinasyonu olma yolunda bəncə biraz daha böyle profesyonel yaklaşımlar olursa, tahmin ediyorum burası da dünyada bir turizm destinasyonu olma yolunda. Bugün gördüğünüz bu gözelliği ise Ağsiran dağlarını oxşadırıb. Düşünürəm ki, həm yerli insanlarımız, həm də xarici turistler Naxçıvanı ziyaret etməlidirlər. Göl ərazisi yazda, yayda, dağlarda çiçəklərin açdığı vaxtlarda xüsusən gözəl olur. Gördüyünüz Batabat yaylağda məhz Zəngəzur Milli Parkın ərazisinə daxildir. Zəngəzur Milli Parkın ərazisində bundan əlavə yəni görəcəyimiz bir çox təbiət abidələri də mövcuddur. Burada gəldiyimiz Batabatda bu göl, gördüyünüz bu göldən əlavə iki göl də var. Ümumilikdə üç göl mövcuddur. Naxçıvanın ən görkəmli gəzinti məkanlarından birində Batabat gölündə insan təbiətin heyrətləndirici sakitliyini hiss edir. Buralara çadır kurup kalmayı çok isterim. Çok beğendim. Çok temiz. Etrafta yapı yok. Böyle korunursa bu şekilde ne kadar güzel olur. Yani bir de Tolga Bey'in dediği gibi tanıtabilirsek burayı insanlar bayılır buraya. Havası güzel, Duz Dağı güzel, Şahbuzu güzel. Biz öz insanlarımızı buraya cəlb etdikdən sonra düşünürüm ki, xaricdən gələn turistlerin mütləq şəkildə 2 gecə 3 gün ya da 3 gecə 4 gün mütləq şəkildə Naxçıvanla tanış etməliyik. Baştan başa xalı döşənmiş kimi rəng-bərəng çiçəklərin bəzədiyi dağlar, yayın qızmar vaxtında sərin hava, soyuq bulaqlar. Naxçıvana gəlmək, gəzmək üçün yüzlərlə səbəbdən sadəcə bir neçəsidir. Ayşəm Rüstəmova, Xalid Əliyev, AzTV Xəbər.